Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Kadro arxası verilişinin növbəti buraxılışında hər birinizi salamlayıram. Bugünkü qonağımız e, Xəqani Cəfərlidir. E, siyasətçi, politoloq, siyasi şərhçi. E, bu gün biz vacib olan qarşıda duran dövrün vacib detallarla danışacağıq. Xüsusən də bu Amerikada seçki sonrakı proseslərin bölgəmizə, regiona və dünyaya təsir mexanizmlərini təhlil etməyə çalışacağıq. Hoş gəlirik qəbəli. Hoş gördük. Mən də sizi və izləyiciləri salamlayıram və bu gün 10 noyabr böyük Mustafa Kemal Atatürkün anım günüdür. Onun əz xatirəsinə hörmət və sayğı ilə anıram. Səboy bəy, mən varlığıma inandığım kimi inanıram ki, əgər Mustafa Kemal Atatürk, Məhəmməd ƏmƏrəsulzadə olmasaydı bu türklərin taleyi tamamilə fərqli olardı. İstər Azərbaycanlılar, istər Anadolu'da bu türklərin taleyini dəyişən iki böyük şəxsiyyətdir. Ona görə də hə həm Azərbaycanda, həm Türkiyədə, hə bütünlükdə, hə türk dünyasında Bu ki böyük şəxsiyyətin xatirəsinə həmişə anmaq və yolundan getmək lazımdır. Belə həm Rəsulzadə, həm Atatürk yeni təməl qoya siyasətlərdir. Bir var təməlin üstündə nə isə inkişaf Bələ. elətdirmək, amma məsəl əvvəl o Sovet yenidə dağılanda Atatürklə bağlı müxtəlif ciddi addımlar gəlirdi. Nərmonovla yaxınlığı, Sovetə yaxınlığı Azərbaycan o qədər bel bağlamaması kimi belə məlumatlar gəldi. Sonra onun həyatını, fəaliyyətini haqqında 2 sənədli filmləri izləyəndən sonra məlumat alanda görüb doğrudan da insan o bizdə də deyirlər, Rəsulada heç nə demir dövlət yaradı. Orda da doğrudan İstanbul, İzmir, hamsi İngilislərin işğal altındadır. Ölkədə artıq 3-cü cəbhədə açılıb, 4-cü cəbhə bəlkə də Fransa tərəfindən ölkə tarlamardı bir Ankarada balaca bir ərazidə bunlar hərəkətlandı və onun diplomatik uzaq görənliyi örkəni də oradan da xilas etdi. Bəli. Tamamilə doğrudur. Mən Atatürk haqqında ə, çox oxuduqça gördüm ki, həqiqətən biz Atatürkü tanımamışıq. Məhəmmədəmin rəsulullahı oxuduqça görürəm ki, ki, biz ə, tanımırıq, oxunuq, oxuduğumuzu da tam anlamırıq. Bu Türkiyədə də müşahidə olunur. Atatürk haqqında yüzlərlə kitab yazılıb. Atatürkün Ənənəki bütün çıxışları, fikirləri dəfərlərlə dərrc olunub, amma törükdə Türkiyə cəmiyyəti Atatürkü hələ də mənimcəmi. Azərbaycan cəmiyyətində elədir. Rəsulzadə haqqında kitablar yazılıb, məqalələr yazılır. Rəsulzadənin qələmindən çıxan bütün yazılar Azərbaycan müasir əlifbası ilə dərrc olunub, kitablı çoxlu kitablar var, amma törükdə Hə, Azərbaycan toplumu Rəsulzadəni hələ də anlamır. Və bu hər kəsin toplumun həm Türkiyə hətt cəmiyyətinin, həm də Azərbaycan cəmiyyətinin bu gün geridə qalmasının, hələ də hədəflərini müəyyən edə bilməməsinin əsas səbəblərindən biridir ki, o qurucu insanları tam anlamır, onların göstərdiyi yolu hələ də görə bilmir. Təbii ki, bu da biraz etiraf edək ki, təbliğatın lazım səviyyədə olmamağındandır, maarifləndirmişlərinin zəifliyindəndir. Xaqani bəy, keçək, bə e, Allah rəhmət eləsin Atatürkə. Doğrudan da elə Türk dünyası olduqca o də elə e, baş tacı kimi qalacaq. Amma e, bu gün dünyanın narahat edən, narahat edənlərin marağını kəsb edirən, həm də təbii ki, narahatçılıq da var. Bu Amerikadakı seçki ilə bağlıdır. Sizin yanaşmalarınız digər siyasətçilərin incəmləşməsindən e, tam fərqlidir siz utopik yanaşmadan uzaqsınız. Siz e, belə deyim, xəyal qurmaqdan uzaqsınız. Reallığı deyirsiz, hə. acı dolusa. Ona görə istəyərdim ki, e, böyük əxəriyyət içimə qarışıq. E, Harisin olacağını düşünürdük və nə oldu ki, Tramp seçildi. Hə, təşəkkür edirəm Səbəb. Deməli, hə, təkcə siz yox, e, eyni zamanda mən də Harisin qalib gələcəyini etimad edən nərdən idi. Amma hə, necə ki siz müəyyən hesablamalar əsasən bu fikri irəli sürürdünüz. Mən də ə, siyasi təhlilçi olaraq ortada olan məlumatların üzərindən bir təhlil edərək o fikri bildirirdim. İndi heç bir mənbəyə əsaslanmayan, heç bir ciddi mənbə göstərmədən Trumpun qalib gəldiyini bildirən adamlar vardı. İndi Trump qalib gələndən sonra özlərində bile bir şey yaranmış ki, bax biz dedik nə üçün Trump qalib gəldi. Amma gerçəklik nədir? Gerçəklik ondan ibət ki, seçkilərdən öncə Amerika Birləşmiş Ştatlarında ən nüfuzlu sosioloqlar Kamala Harrisin qalib gələcəyini dedilər. Məsələn, üçün Amerika siyasətində ən çox izlənən bir tarixçi alim var. Professor Alan Lichtman. 1984-cü ildən bəri belədir ki, Amerikadakı seçkilərlə bağlı proqnoz verib və o proqnozunun deməli olar ki, hamısı doğru çıxıb. Mən 10 seçki ilə bağlı proqnoz verib və onun 9-u tam da doğru çıxıb. Biri isə, yəni George Bushun Albert Gore üzərində qələbəsi seçi sayına görə Albert Gore qalib gəlib, amma məhkəmənin qərarına görə Pensilvaniyada səslərin sayılması dayandırılıb və George Bush qalib elan olundu. Təbii ki, hə professor bunu öncədən görə bilməzdi ki, məhkəmənin birə qərarı olacaq. Amma o seçkidə Gordon qalib gələcəyini əvvəlcədən problem ona görə də mənim də ən çox izlədiyim şəxslərdən biridir. Bir mənalı olaraq Harrisin qalib gələcəyini bildirirdi. Digər tərəfdən Amerika təbilin nisə başqa ə, sosioloqlar var, proqnozlar verirlər. Mən sözüm 1996-cı il zəmbəri yalnız bir dəfə proqnozu şərt çıxmış başqa bir sosioloqlar. O da Camala Harrisin qalib gələcəyini bilirdi. Ən nə çoxsu? Amerika Birləşmiş Ştatlarında və dünyada ən aparıcı süni intellekt nümunələri olan bir neçə platforma Kamala Harrisin qalib gələcəyini deyirdi. Mən sözsüz, hə, Çempqolanın yaratdığı və bütün dünyanı sərkəlləyən süni intellekt Kamala Harrisin qalib gələcəyini deyirdi. Digər tərəfdən, Amerika Birləşmiş Ştatlarında bilirsiniz ki, ə, namizətlərdən hansının qalib gələcəyini ən çox təsir edən meqanlardan biri də onların seçki fonduna yığılan pulların miqdarıdır. Mən sözsüz Kamala Harrisin seçki fonduna təxminən ə, 1 milyard 270 milyon pul yığılıb. Amma Donald Trampun seçki fonduna 940 milyon bu, təxminən belədir ki, 1 300 milyon dollar fərq var. Bu isə onun göstərdi ki, onlardan daha, yəni, daha çox təbliğat aparmaq imkanları olacaq. Yəni pulları daha çoxdur. Və Amerikada bir qayda olaraq kimin qalib gələcəyini müəyyən edərkən bu seçki fondunun <coughs> miqdarını da əsas götürülür ki, kim qalib gələr. Kim daha çox buyun yığırsa, onun qalib gəlmə ehtimalı daha da artır. Başqa bir məsələ var. 2000-ci ildən bu günə kimi, yəni son seçkiyə kimi Rəsul Qasların namizədi cəmi bir dəfə 2004-cü ildə Amerika Birləşmiş Ştatlarında bütün ölkə üzrə demokrat rəqibindən daha çox səs topladı. Yəni o zaman prezident olan George Bush, kisisi George Bush rəqibindən daha çox səhs yığmışdı. Təxminən 1 milyona yaxın daha çoxsu. Amma 2000-ci ildən 2024-cü ilə qədər keçirilən 6 seçimin 5-ində həm demokratların namizədi bütün ölkə üzrə ən aşağısı 1 milyon səf fərqi ilə 2020-ci ildə isə hətta 5 milyon səf fərqi ilə öne çıxmışdı. Yəni bunlar onu göstərir ki, Amerikan cəmiyyətində demokratların sına elektoratı, hesab kaçılan elektoratının sayı nisbətində çoxdur. Amma, ə, ortada bir şeylər baş verdi və tamamilə açıq bir nəticə olmadı. İndi mən izlənizdən onu ifadə etməyə çalışacağam. Bəziləri Trumpun qalib gəldiyini iddia edənlər, bəziləri belə fikirlə səslənənlər ki, Trump cəmiyyəti öz tərəfinə çəkə bildi, məlum həflan sosial qrupları öz tərəfinə çəkə bildi, ə, xalqı oyada bildi, nəmli qaldım daha dərinliklənə işləyə bildin, Tramp qalib gəldi. Əslində bu tamamilə yanlışdır. Tramp 4 il əvvəl, yəni 2020-ci ildə ə, 74 milyon 225 min səs alıb. Bu il isə 74 milyon 250 min səs alıb. Yəni cəmi 25 minin səsi artdı sizdə bir artışdir. Amma qərbdə bir məqam var. 2020-ci ildə demokratların namizədi Joe Biden 81 milyondan artıq səs aldı. İndi isə düşüb səsləri təxminən 70 milyona. 11 milyon səs itiriblər. Bu 11 milyon səs tamağa yetmir. Sadcə olaraq onlar seçkiyə gəlməyiblər. Demokratların seçicilərin seçkiyə gəlməməsi onların məğlubiyyətini qaçılmaz edib. Amerika da keçirilən seçkilər izlədikcən görsənər ki, seçici sayı nə qədər çox artdırsa, bunu Barack Obama'nın seçlərində də müşahidə etmişik, Joe Biden'ın seçlərində də müşahidə etmişik. Seçici sayı artdıqcan demokratların qalib gəlmə şansı daha da artır. Hə, yəni o 11 milyondan artıq seçici ki seçkiyə gəlməyib. Onun 50 milyon seçkiyə gəlsəydi seçki nəticələri hal-hazırda onun göstəridi təsirləri konqress seçkilərinə də yansıyır. Təkcə Kəvanlar Hərisu düzmür. Tövlükdə Demokratlar partiyası düzdür. Demokratlar partiyasının konqresin aşağı palatasına qazanacağını hətta nəticəçilər özləri də belə deyək ki, <coughs> dəqiqlə verdilər ki, yuxarı palatanı senatı biz udacağıq, amma aşağı palatanı demokratlar ödəz. Amma aşağı palata seçkiləri belə çox böyük səz fərqi ilə uduzublar. Çox nüfuzlu siyasətçilər 4-5 dəfə konqresin üzvü olmuş kongressmendlər tanınmamış şəxslərə uduzublar. Bax burada bir dənə məqam var. Demokratlar hə qaydin görsən ki seçici dem demokratlar partiyasının seçicilərindən söhbət gedir demək partiyasını cəzalandırır. Seçkiyə gəlməməyini onlar cəzalandırır. Əslində elə Erməni diasporada elan elədi ki, nə o tərəfə, nə bu tərəfə Hı. səs vermək gəlmədilər. E, amma burada bir məsələ də var. Elon Musk e, çox təbliğat apardı. E, çox, yəni Trumpun xeyrinə. Və bunu da deyirlər seç. Hətta belə bir e, məlumat oxudum. Deyəsən İtaliya mətbuatı eləmişdi. 1.2 milyard kul xərçliyib deyilənə görə Yo, o məbləğ həm doğrudur. Təxminən 110 milyarddan 110 milyon dollar pul xərçliyiib. Üzünü istəyirəm. Hə, 110 milyon dollar pul xərçliyiib. Həm də Tampın səsi fonduna ən çox pul ödəyən şəxs də deyil. İkindir də. Ondan çox ödəyən bir lider var, bankir. O daha çox ödəyib təxminən 150 milyon dollar pul ödəyib. Amma burada sind ifadə edilən də bir gerçəklik var. Elon Musk Amerika cəmiyyətində çox tanınmış şəxslərdən biridir. Hətta ən ata populyar olan şəxslərdən biridir və istifadəsində də keçmiş Twitter, indiki X sosial şəbəkəsi məlumdur. Ə çox maraqlıdır ki, Elon Musk 2016-cı ildə Hillary Clintonu müdafiə 2020-ci ildə Joe Biden müdaxilə etdi. 2 il öncə mövqeyini dəyişərək Respublikçı tərəfinə keçdi. Bunun bir neçə səbəbi var. Bunun səbəblərindən biri ondan ibarətdir ki, ə, demokratların vaxtında qəbul olmuş qanun ə, insanların 18 yaşını çatandan sonra öz vətəndaşlığını yenidən müəyyən etmək hüququ verir və ə, Elon Muskın qızı da bundan istifadə edərək cinsi mənsubiyyətinə dəyişib və bu Elon Muskı çox qəzəbləndirdi və buna görə də naməhdiklərə bir belə də ki, qəzəb olar. Bax, bir neçə məqam var ki, Elon Musk mövqeyini dəyişərək respublikan tərəfinə keçib və Donald əgər Elon Muskın kiminsə tərəfində olmasa həll edici olsaydı, 2016-cı ildə belə də ki, Hillary Clinton qalib gələrdi. Ən əhəmiyyətli təsir göstərən faktorlardan biri idi, amma həll edici deyil. Həll edici mənim qənaətimcə, məs seçicinin demokratları cəzalandırmasıdır. Yəni demokratların ölkə üzrə seçicisi Respublikatlan seçicisindən çoxdur. Sadəcə ona demokratların problemi həm seçicini seçici məntəqəsinə gətirməkdir. Seçici partiyanın rəhbərliyindən siyasətindən narazı olanlar seçiyə gəlmə. Təbii ki, gedib başqasına da səs vermə. Çünki Amerika qütbləşmiş cəmiyyətdir. Orada seçicilər mövqelərini dəyişib bir partiyadan başqa bir partiyaya keçmədilər. Öz partiyalarını dəstəkləməkdə davam edirlər. Əgər narazıdırlarsa, seçkiyə gəlmirlər və partiyanı uduzdururlar. İndi də onu müşahidə elədik. O çıqıldı. digər faktorlara, məsələn, bu faktorlardan biri ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatlarında hə Donald Tramp 2 il bundan əvvəl başlayıb seçki kampaniyasına. Xanım Şomalı hələsə güz gün qalmış başlayıb. Hmm. Bu Amerika Birləşmiş Ştatları üçün çox az vaxtdır. Ən aşağısı 2 il qalmış başlanmış seçki kampaniyası. Bax indi bəziləri elə hesab edir ki, Donald Tramp qalib gəldi, sü hər şey bitdi. Elə deyir. Donald Trampin 2 il ə oldu da vaxtı var. 2 il sonra aralıq seçkilərdir və aralıq seçkilərdə demokratların revanş götürmək şansları var. Bax o 2026-cı ildə keçiriləcək aralıq seçkilərində demokratların prezidentliyə namizəd kim olacaqsə, 2026-cı ildə də qalib gəlmək şansı həddən artıq artacaq. Bax bu yəni demokratları uduzduğun faktorlardan biri də Joe Biden'ın özüdür. Joe Biden ə to'ldu əvvəl 2020-ci ildə namizəd olarkən belə bir açıqlaması var. Bilirsiniz ki, ondan əvvəl vice prezident olmuşdu və vice prezidentlikdən sonra siyasətdən getdiyini bəyan etmişdi. 2020-ci ildə namizəd olarkən demişdi ki, mən siyasətə ona görə qayıtdım ki, Donald Trampı məğlub edim, onu hakimiyyətdən kənara alaşdırayım və yeni siyasətçilərin yolunu açım. Amma Yeni xəssiyyətlərin yolunu açma vəd eləyən bir adam və artıq yaşlaşmış, fahiqədər 81 yaşında olan bir şəxs hə yeni də namizədliyi iddia etməsi düşdü. Və bütün bu faktorlar, en ondan sonra da partiyanın və seçinin çəkmə imkanı vermədən Vitse prezidentin namizəd göstərməsi bütünlükdə seçinin küçüttürdü. Ay indi bəzilər fikirləşir ki, Donald Trump qalib gəldi. Bax, qeyd etdim. 2 il sonra aralıq seçkilər var və Konqressin e, bütünlükdə itirmək təhlükəsi ilə respublikanlar üzləşə bilərlər. Digər bir məqam var. Donald Trump 8 il əvvəlki adam deyil. 8 il əvvəl 70 yaşı var idi. İndi isə 78 yaşı var və artıq səhhətində müəyyən problemlər olduğunu da e, hər yerdə məlumdur. Və bu getdikcə, e, belə dəyək ki, onun iş fəaliyyətinə təsir göstərəcək. Hə, həm də üzr istirəm Qağan bəy. Həm də ə, çox kinlidim. Bu ötən 4 ildə onu çox incittilər. Prokurorluq çağırdı, impikment məsələsi qalxdı. Hətta bir neçə saatlıq türməyə də düşdü. Pulunu ödəyənə qədər də ə, xatırlayırsınız. Ə, amma hətta bu seçki kampaniyasında dedi ki, mən diktator da ola bilərəm. Sonra gördüyü reaksiya başqa cür. Deyir mən seçildiyim gün diktator, bir günlük de diktator ola bilərəm. Amma gəlin indi o 2026-ya çox var. Eee, bugünkü nəzərdən baxanda, eee, çox şeylər dəyişəcəy ona qədər. Amma mənim üçün maraqlı Trump'ı gəlin biraz təhlil edək. E, Hakimiyyətində olduğu dövrdə e, əslində e, Ukrayna'da, e, Adessanı, e, daha doğrusu Kırımın, Donbasın e, ilhaqına göz yumdu. E, əslində ona reaksiya da verə bilərdi. Eee, qızışdırıcı amillər deyirəm. Sonra dedi ki, quç Yahudilərin paytaxtıdır, İsrailin paytaxtı elan ə, o paytaxt kim tanıdı? Qolan təpələr halbuki Yahudilərə aidiyyət yoxdur. Oranı da İsrail ərazisi kimi tanıdı. Sanki bu təməllüqüyd, amma danışanda da el arasında deyildiyi kimi yek-yekə deyir ki, mənim dövrümdə heç bir müharibə olmadı. Da, Sən pitilin çəkmisən. Bayden gələndən sonra da artıq ə, bu pitilim yanmağa başladı. Və bu gün hətta arada danışanda son çıxışlarında dedi lazım gəlsə Moskvanın özünü də bombardiya bilərik. Gah Azərbaycanla bir sataşdı ki, özə Xristiyan Ermənləri var. Xristiyan müşa Alman sanki qarışdırmaz. Xristiyan təqib keçdiyi göstərdi ki, 120 min Xristiyan Ermənnini Azərbaycan etnik təmizləməyəndə nə haris nə demokratlar səs çıxartmadı. Belə sözlər də dedi. E, Ə biraz bu ciddi addır. Çox insanlar deyir ki, Tramp proqnozlaşdırılmayan siyasətçidir, o. amma bir ana xətt var ki, onun nəsib şəcərrəsi e, şərq Avropiya, slavyanlara gedir-çıxır. Nə bilim, e, xanımı da deyənlərə görə slavyandır və Putindən hətta bu hakimədə gəlməmişlərin qabağdadır, hansısa bağları olub. Yəni belə çox qarma-qarışıq bir haldır. Bir tərəfdən Baydenə o vaxt deyirdi ki, ə e, sən kimsən ki dünya siyasətini aparasan e, heç sən Ar Erdoğan kimi birinə hängəsən baş başa gələ bilərsən on məndən baş başa gələ. Və bütün bunlar da gozaq təhlilidir. Bir də bir dedi ki, iktidar oldu ki mən Amerikanı dəyişəcəm. Xüsusən də miqrantlarla bağlı. Və bütün bunları istəyərdim. Biz də çox sual oldu amma ümumiləşdirmiş bir Səbur bəy, səndən dəyişiklik özü ilə bərabər Risklər və imkanlar yaradır. İstənilən bir dəyişiklik bu həyatın qanunudur. Trampun hakimiyyətə gəlməsi də təbii ki, Amerika siyasətində bir dəyişiklik yaradacaq və bu bütün dövlətlər üçün, bütün xalqlar üçün risklər və imkanlar yaradacaq. İndi bu dəyişiklikdən hansı xalqlar imkan kimi istifadə edəcəksə, onların yani liderlərinin fərasətindən, bacarığından asılı olacaq. Hansı xalqlar dövlətlər ki risklənm üzləşəcək. Bu da o dövlətlərin artıq liderlərinin problemidir. Qarşılaşacağı çətinliklərdir. Amma Donald Trampın birinci hakimiyyətə dövründəki addımlarının necə alındı? Tamamilə haqlısız, çox gözlənilməz və bütövlükdə problemlaşdırması mümkün olmayan addımlar atdı. Məncə onun üçün mişalmanların gücü yahudilərin və bütünlükdə dünyanın Yeruşaləmim adlandırdığı şəhəri, yəni İsrailin paytaxtı kimi tanındı və Amerikan səfirləyinin tələbindən Yeruşaləmə köçüldü. Bu bütünlükdə 17 İslam dövlətinin demək olar ki, fikirlərini nəzərə almamaq. Yəni bu çox belə deyək ki, o dövr üçün ə, çox riskli və ə, gözlənilməz bir addım idi. Faktiki olaraq bütün şerman alamının nəzərə alınmayaq fikrini mövqeyini heçə saydı. Digər tərəfdən ə, beynəlxalq hüquqla Suriyan ərazisə hesab olan colan təpələrini İsrailin Suriyan ərazisə kimi tanıdı. O ərazilər üzərində İsrailin suverenliyini tanıdı. Daha sonra irəli bir addım ataraq toxunulmaz şəxslərdən hesab olunan İranın ən güclü hərbi litosan daxil olan general Qasım Süleymanın mərhəd edilməcəmlə verdi və onu öldürdülər. Belə bir neçə adımlar var. Məsəl üçün Çində uğurlara qarşı aparılan siyasəti soyqırım kimi tanınır. Baxmayaraq ki, Çin dünyanın ikinci ən böyük dövləti hesab olunur. Yəni bunlar onu göstərdi ki, tam istənilən dövlətə qarşı istənilən məsələni gündəmə gətirə bilər. İstənin dövlətin əleyhinə istənin addım ata bilər. Bunun faktiki olaraq ə, heç bir güvvə ilə, güclə hesablaşmadığını göstərir. Faktiki olaraq özünü belədək ki ə, tamamilə ə, məhdudiyyətsiz bir gücə, ha qüvvə hakimiyyəti sahib oldu düşüncəsindən çıxış edərək istanlan addım atır və onunda heç bir narahatlıq yoxdur. Bundan sonra da təxminən siyasətinin bu istiqamətdə gedəcəyini proqnozlaşdırmaq mümkündür. Amma burada həqiqətənisə ki, bir məqam var. O da ondan ibət digər nəticəçilər partiyasının Trump administrasiyasında, Trump hökumətində təmsil oluncaq şəxslərin mövqeyi. Məsələn, vitse prezident Vance çox gənc bir şəxsdir, təxminən 40 yaşı var və bütün siyasi gələcəyi də qarşısındadır o heç şübhəsiz ki çalışacaq ki hə Trampdan sonra da siyasətdə qala bilsin. <coughs> Tramp 4 üçün onun da son müddətidir. Yəni ikinci müddətdir son müddətdir. Bir daha prezident olmağa imkanları yoxdur. Yaşı da artıq. Yə bu gün Amerikanın ən yaşlı prezidenti hesab olunur Amerika tarixinin. O baxımından onun yenidən prezident olmaq kimi şeyləri yoxdur. Amma Vensin və digərlərinin bəli türkdə respublikaçılar partiyasının amerika siyasetində qalmaq ə, qayğıları var. Buna görə də onlar çalışacaqlar ki, bir sıra məsələlərdə Trampa təsir eləsinlər. Trampın səhətində problemlərlə olması ilə bağlı fikirlər də təsdiqin taparsa, o zaman administrasiyada təmsil olan şəxslərin fikirləri şübhəsiz ki, Vaşinqtonun siyasətini aparcı olacağını məna edir. Amma Donald Trampun ətrafında hər kəsin o Trump kimi Çinə qarşı fikirləri bölüşdüyünü aydın göstərir. Hə, istər keçmiştə Bidenə qədər Çin idi hələ. İstər keçmiş administrasiyasında təmsil olunan, istərsə də bu gün yaxınında olan şəxslərin fikirlərindən diqqət yetərlərsə ki, onlar Amerikanın əsas rəqibi kimi Çini görürlər və bu gerçəklikdir. Hətta Barack Obama da Rusiyanın zəif Çox şəhli problemləri olan regional dövlət adlanmışdı. Bildirmişdik ki, o Amerikanın ə, rəqibi deyil. Amerikanın rəqibi Çindir. Təxminən 10-12 il öncə yaranmış fikirlə ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatların əsas rəqibi Çindir və Amerika Birləşmiş Ştatlarının da əsas maraq dairəsi Sakit Okean, Hind Körfəzidir. Yəni Avropa, Avrasiya təbii ki onun çox maraq dairəsindədir. Rusiya Avropa dövlətləri üçün bir nömrəli məsələdir. Amerika üçün bir nömrəli məsələ deyil. Burada Avropa ilə Amerikanın maraqları fərqlidir. Amma əgər Çinə qarşı nəzərdə tutduğu ifadə etdiyi siyasətə çevirlərsə, o fikirlə siyasi çevirlərsə, o zaman bizlə Çinlə bir böyük yəni ticarət münaqişəsi ilə şahid olacaq. Bu heç şübhəsiz ki, bütün dünya iqtisadiyyatını təsirləndirəcək. Çünki əgər Çinə qarşı vergilər artarsa, bu o deməkdir ki, Çindən daşımalar azalacaq və belə də ki, Çinlə Qərbə gedən daşımalar üzərində öz planlarını quran dövlətlər bundan təsirlənəcək. Çinin İxracının azalması Çində istehsalın azalmasına və bütünlükdə Çin iqtisadiyyatının zəifləməsinə gətirib çıxaracaq. Belə fikirlər var ki, Tramp dediyini edərsə Çin iqtisadiyyatını 2.5% zəiflədə bilər. Bu çox ciddi bir rəqəmdir, çox böyük bir rəqəmdir. Çinin undaxili məhsulunun nəzərində çox Bu deməkdir ki, Çində istehsal azalır. Çində istehsal azalanda nə baş verəcək? Çin İdxal etdiyi xammalları daha az idxal edəcək. Yəni məsələn daha az neft alacaq. Bu isə dünya bazarlarında yəni, neftin artmasına səbəb olacaq və neftin qiymətlərini aşağı düşürəcək. Bütövlükdə, yəni onu ifadə etmək istəyirəm ki, Trampın Çinə qarşı siyasətindən bütün dünya təsirlənəcək və hətta ki İranla qarşı siyasəti, İranla qarşı siyasəti çox böyük bir coğrafiyanı təsirləndirəcək. Çünki İran Hə bu coğrafiyan ən böyük dövlətlərindən biridir və İranə qarşı ə, kəskin tədbirlər həşbəsiz ki bütün coğrafiyaya təsir edəcək. Bu silsilə də o nəzərə alsaq ki, hə İranın Trampı öldürmək niyyətində olması ilə bağlı fikirlər var. O deməkdir Son ki, soyuq qəsdə İranı girəmişdi. Bəli, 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 tamamilə doğrudur. <coughs> Hətta Amerika ədliyyə naziri də bununla bağlı açıqlama və adına yayib ki, ən trampa qarşı sui-qəsdin arxasında İran olubdur. Bundan ayrı-ayrı şəxslərin adları da çəkilir. Kimlər təşkil edib? Necə olub? Yəni 78 yaşında bir şəxs prezidentlikdən getdikdən sonra həyatının təhlükəsiz olması üçün onun həyatına təhlükə yarada biləcək təhlükəni hər yolla aradan qaldırmağa çalışa bilər. Bax <Sessizlik> bu Çinə qarşı necəki bir siyasəti var, İranə qarşı da hə, siyasətinin konturlarını müəyyən edə bilər. Digər tərəfdən bilirsiniz ki, Tramp hə, seçkilərdən öncə bəyan etmişdi ki, əgər hasil qalib gələrsə, İsrail dövləti yoğulacaq. İsrailin təhlükəsizliyinin təminatı kimi özünün prezidentliyini görürdü. İndi də prezident olub və belə bəyan olunur ki, İsrailin təhlükəsizliyinin gücləndirilməsi üçün yəni bir sıra addımlar atacaq. Bu addımların önündə heç şübhəsiz ki, İranın zəiflədilməsi gələcək. Hansı şəkildə baş verəcək, bunu bu gün söyləmək çox çətindir. Hə, hə. Bunu iqtisadi sanksiyalarla mı edəcək, yoxsa da Kərbu müdaxilə iləmi edəcək, bu seçimlərdən biridir. Amma istənilən halda İranı ciddi şəkildə zəiflədərək İsrail üçün təhlükəsiz vəziyyətə gətirməyə çalışacaq. Biz, İranın Bölgeyə daxil ki qüvvələrin məhv edilməsi faktiki olaraq İranın əlqonun kəsilməsi anlamına gəlir. Digər tərəfdən də sanksiyalar yükləndirilərsə bu da İranın daha da zəiflədə. Çox maraqlı məqamın bir məqamı da ondan ibarətdir ki, şəfrə məhsəl ötəngün İsrail başlanılır. Yani Benjamin Netanyahu-nun hərbi məktəbin daimələr qarşısında bir çıxışı var idi. Orada bəyan elir ki İranın nüvə silahı nail olmasına yol verməyəcəm və buna görə də İranın nüvə silahı əldə etməsinə imkan verən bütün infrastrukturları məhv edəcəm. Belə görsənər ki ola bilər ki qarşıdakı aylarda quşlulardakı Trumpun hakimiyyətə 3 aylarında, fevral-mart ayları əlində İrana qarşı çox ciddi bir tədbirlərin, tədbirlərin, hərbi addımların şahidi ola bilərik. Bu heç şübhəsiz ki, bizim üçün arzuolmazdı, çünki təbii ki İranda 45 milyona yaxın Türkiyə şəhir onun çox bir hissəsi, 90 faizi bizim soydaşlarımızdır və biz soydaşlarımızınla bağlı ciddi narahatlıqlarımız var biz çox istərdik ki bizim soydaşlarımızdan bir nəfərin də belə də ki ayağına daş dəyməsin. Amma İran'a qarşı 20 miqyaslı hərbi müdaxilə olarsa, heç şübhəsiz ki bu da bizim soydaşlarımızın, soydaşlarımızın zərər, zərər çəkməsinə səbəb olur. Amma birinci atışda İsrailin cavab atəşində Amerika neft anbarlarını və nüvə arsenalını vurmaması O Biden, o Biden hökumətinin ə. siyasəti idi, amma Donald Tramp da səfrlənmişsə sentyabrın axırları idi. Belə bir çağırışı var idi İsrailə ki, İranın müvahidlərini bombalayın. Yəni o prezidentə namizəd olar ikən səsləndirdi ki, prezident kimin də siyasətinə gətirərsə, o zaman heç şübhəsiz ki, hə, İrana qarşı ə, ciddi hərbi müdaxilə ola bilər. Bax, burada bir məqam var ki, İran öz, ə, özü, İsrail özü təkbaşına İranın nüvə obyektlərini ə, bombalamaq imkanında deyil. Gəli. Neft ə, infrastrukturunu ə, və digər həlminfrastrukturlarına məhv etmə imkanındadır, amma ə, nüvə obyektlərini məhv etmə imkanında deyil. Bunun üçün ona Birləşmiş Ştatların dəstəyini alınıb. Çox maraqlıdır ki, Birləşmiş Ştatlarının da son zamanlar bölgədə strateji bombalançıların sayını artırdı yönlü bu strateji bombardımançılar vasitəsilə o nüvabikləri məhv etmək ola. İndi biz Trampın qarşıdakı günlərdə verəcəyi açıqlamalardan və əgər bu bölgəyə əlavə strateji bombardımançılar göndərərsə, o zaman İranə qarşı, İran nüvabiklərinə qarşı bir hərbi müdaxiləsinin ehtimalını artdıracağını görəcəyik. Amma Hörümüz boğazında var axı təyərə daşınatım gəmləri görünür hələ azdır ona görə Çox maraqlıdır. Dəyərliz izləcilər, siz də bu maraqlı söhbəti dinlin. Yaxşı informasiyalar var və olacaq. Bəyənin, abunə olun, paylaşın. Suallarınız varsa yazın. Növbəti verlişlərdə Haqqani bəyə məxsus olaraq ünvanlaya bilərik. Rusiya, Tramp məsələsinə gəlin yanaşaq. Amma bəzi İsrail ilə bağlı deyim ki, Qəzzadakı əməliyyatı bitirməlidir İsrail. Tramp belə dedi buna xırda aydınlıq gətirəyik. Deməli bu hələ bunun davam etməsinə qarantiya verir e, və Rusiya ilə necə olacaq? Mənim qənatimcə Trampın Rusiyaya yönəl siyasəti Rusiyanın Çin və İranla münasibətlərindən asılı olacaq. Necə? Yəni Tramp istəyir ki, Rusiya Çinə qarşı siyasətdə Trampın yanında yer alsın, Birləşmiş Ştatların yanında yer alsın. Mümkün, mümkün görünmür. Bəli, mümkün görsən mənim. Onu arzu etdiyi budur. Məsələn, Taquer Carlsonun müsahibəsində deyir ki, mənim müəllimim var idi, o deyirdi ki, biz Çinlə Rusiyanın bir alyansda olmasından yol verməməliyik. Bayden hökumətinin ən böyük sərhəddi ibarətdir ki, bu iki dövləti bir-birinə yaxınlaşdırır. Mən bunları ailəcə. İndi o 10 qənaət onda rəvayətdir ki, şeyənin də adı Rusiyana Çindən ailəcə. Bu günün ən mümkün görsənmələr və ya o da ki Rusiyanın İranın dəstəyinin necə azalması, yəni, onu tək buraxmasına necə nail olacağı, bunu bu günləri təsəvvür etmək çox çətindir. Çünki son 4 ildə Rusiyanın həm Çinlə, həm də İranla münasibətləri çoxdan möhkəm faktı olar. Rusiya həm İranla, həm də Çinlə münasibətlərindən asılıdır. Təsaddi deyil ki, məsələdə Putinə xarici jurnalist sual verdi ki, bu gün Rusiya Çinin vasalıdırmı? Yəni vəziyyət o yerə gəlib çatır ki, bunu bütün dünya görür ki, Rusiya Çindən nə qədər asılı düşür. İndi o asılılıqları qısa müddətdə aradan qaldırmaq çox çətin görünür. Ha, o da, eee, bəs e, indi bir e, Ukraynan, e, belə bir təsəvvür var, eee, Ukraynanın udurulması haqqında tirajlanır xəbərlər. Ukraynanın belə deyək, hər şeyi əlindən çıxır və müharibə e, hazırda Rusiyanın durduğu yer yera qədər Rusiya qalacaq, digəri e, belə dedim Ukraynaya və Ukraynaya heç vaq bütün hallarda yaxın 10 illiklərdə NATO-nun üzv ola bilər. E, amma Trump e, əgər hakimiyyəti mənim şeyəndən sonra necə davam edə bilər, buna münasibəti necə ola bilər? Bayaq da dedim də Rusiya bağlılığı ilə bağlı fikirlər deyirlər. E, İstəyirəm işte, və ah. bu müharibə bəli görə bilərəm. Artıq deyirlər, üzr istəyirəm. Ee, Zelenski bir neçə xarici ölkələrlə gizli danışıb ki, gələcəkdə qaçmaq üçün yer, sığınacaq ya, bunlar, üçün. Bunlar, bunlar konspirasiyadır. Zelenski niyə haraya qaçmalıdır? Bu, bu konspirasiyadır. Bəlkə də ona qalanlıq ə, məqamları istəyir. Orda bir dənə məqam var. Ukrayna ilə tələbəni, hələdirsə iki dənə məqam var. Bunlardan birincisi, qeyd elədim kimi, Trampın Rusiya ilə danışıqlarının necə İn çapədəcəyindən asıldır. Əgər Rusiya Çinlə münasibətlərini davam etdirsə, şübhəsiz ki, onda hə Tramp da ə, Rusiya qarşı Ukraynanı daha diqqətlə dəstəkləmək məcburiyyətində qalacaq. İkinci bir məqam var. Avropa və 5 Britaniyanın mövqeyi nədən ibarət olacaq? Avropanın və 5 Britaniyanın fikirlərini nəzərə almadan, yəni dəstəyini almadan ə, Birləşmiş Ştatlar Çinlə rəqabəti uda bilməz. Çinlə rəqabəti mübarizəni udmaq üçün ona Avropa İttifaqının və Böyük Britaniyanın dəstəyinə ehtiyacı var. Mənə şübhə etmirəm ki, burada əsas söz sahibi, bu məsələlərin aydınlaşmasında əsas söz sahibi Böyük Britaniya olacaq. Nəzər ki, Amerika Konqresinin Aşağı Palatası, Nümayəndələr Palatası Ukraynaya yardım ayırmaqdan imtina edirdi. O zamanlar Ukraynada bizim dostlarımızla çox böyük narahatlıq var idi. Bir neçə ay Mənərlər platası e, qətiyyətlə Ukraynaya pul ayırmasının əleyhinə çıxırdı və dedilər ki, biz 1 dollarda olsun Ukraynaya pul verməyəcək. O zaman Ukraynaya dolan dostlarımızdan narahatlıq vardı və bir-birimə müraciət etdilər ki, bununla bağlı sən nə düşünürsən? Dədim ki, mən onu düşünürəm ki, Böyük Britaniya bu məsələni həll edəcək. Hə, e, Amerika siyasetçilərinin nə deməyindən asılı olmayaraq Bu məsələ Büyük Britaniyanın müdaxiləsindən asılı olacaq. Və o zaman təxminən o söhbətdən bir 10-15 gün, 20 gün sonra Britaniyadan o zaman xarici işlər naziri olan David Cameron Vaşinqtona getdi. Tramp da daxil olmamağın nəticələrin liderləri ilə, Konqresdəki liderlərlə görüşdü. Təxminən 3-4 günlük danışıqlardan sonra O zaman İnli də hələ Nümayəndələr Palatasının sədri olan spiker olan Mark Johnson özü bir qanun layihəsi hazırladı və 61 milyard ayrılmasına razılıq verdilər. Təhləsizlik onu səs verməyə qoydu. Respublikacılar da səs verdi, qəbul etdi və Ukraynaya gözləndən dəstək ayrıldı. Burada da mən hesab edirəm ki əsas söz məs hə Böyük Britaniya nə olacaq? Amma burada da ümidverici oldu ki, Böyük Britaniyanın baş naziri Chris Starmerin Donald Tramp-a məktubunun diqqətə alınmaq məlazımlardır. Orda, eee, Böyük Britaniya lideri vurğulur ki, biz iki müttəfiq qardaş dövlət etdim və bizim tarixi müttəfiqliyimiz var və bunu davam etməsini gözləyirəm. Yəni faktiki olaraq Böyük Britaniya bu məsələdə Tampa kifayət qədər təsir edə biləcək dövlətdir. Əgər Rus hərbi qüvvələri Sovetlərə məğlub olarsa, bu böyük Britaniyanın qlobal Britaniyan Britaniyanın layihəsinin məğlubiyyəti olar. Qlobal Britaniyanın layihəsi məğlub olsa, bu böyük Britaniyanın dünyanın böyük dövlətlərindən biri kimi sonunu gətirir. Ona görə də bu da yenə Allah gələndir. Britaniya uduzmayan dövlət. Bəli, mən o qənaət deyəm ki, bu məsələnin taleyini Böyük Britaniya müdaxiləsi həll edəcək. Amma müəyyən müddət, qısa bir müddət, 1 neçə ay, 2 ay, 3 ay və yaxud 1 ay, demək çox çətindir. Ukrayna üçün bir sınaq dövrü olacaq. Ukraynanın dözmək lazım gələcəyi bir sınaq dövrü olacaq. Yəni Böyük Britaniya o məsələləri həll edə biləcəyi kimi Ukraynanın dözməsi lazımdır. Bəs e, Trumpun ya özümüzə də gələkdə Trumpun e, hakimiyyəti dövründə Türkiyəyə, Azərbaycanla, ümumiyyətlə Turan coğrafiyasına münasibəti deyilənə görə e, Turana belə dey halallıq verib, xeyr-dua verib, razıdır sanki. Bəlkə də bu Rusiya və Çinin arasında bir zolaq istifadə edə biləcəyi zolaq yaratmaq məqsədi güdür, amma hər halda deyirlər etiraz eləmir. Belə bir fikirlər çoxdan səslənir, amma burada çox indi bilmək olmaz. Hə, İranla qarşı siyasəti və Suriya qarşı siyasəti Türkən çox ciddi şəkildə təsirləndirəcək. Son məlumatlara görə də hətta Suriyadakı Kürt qruplarlaşmasının liderini Ağevə çağırmaq hazırlıqlar. Trumpun hakimiyyətinin ilk həftələrində Ağevdə qəbul oluna bilər. O məzlum qurban. Mən üzr istəyirəm, sözümü uzutmayın bundan öncəki prezidentlik dövründə Türkiyə söz vermişdi ki, Türkiyə sərhəddində PKK, GBK, yəni kürd qruplaşmaları olmayacaq amma sözünün üstündə durmadı, daha da artdı. İndi bu gün də Mən şəxsən siz onun yəqin ki, prezident Erdoğan'ın məktubundan xatırlayırsınız, o Suriyadakı kürdlərlə bağlı. Orda yazır ki, mən general məsulundan məktub almışam. Hə Suriyadakı kürdlərin lideri Məzmuk Kovan nəzərdə tutulur. General ona generalə müraciətdir. Məktub almışam. O məktubun nüsxəsini sənə göndərərəm. Sən onunla anlaş. Hə sən ora müdaxilə eləmə. Türk o zaman Suriyaya müdaxilə hazır idi. Əgər edərsən, mən səni şeytanlaşdıraram və iqtisadiyatını məhv edərəm. Yəni belə olmuşdur. Hə yəni Mənim qənaətimə görə baxdı ki, Türkiyənin çox ciddi sıraqlar gözləyir. Çünki həm İran, həm Suriya məsələsi bu və digər şəkildə Türkiyəni təsirləndirəcək. Amma mərkəzi Asiyadakı türk dövlətlərinə eyni zamanda Azərbaycanı əhatə edən bir nə, türk qatını yükləndirməyə çalışacaqlar. Bunun bu günləri Avropa deyir, bundan əvvəl Baydan hökumət deyirdi, bilirsiniz. 5+1 formatında Mərkəzi Asiya dövlətlərinin liderləri ilə həm Amerikada görüş olub, Avropada görüş olub, hə, Yaponiyada görüşlər olub. Yəni bütün bu qərb bloku ilə daxil edə biləcəyimiz dövlətlər Mərkəzi Asiya dövlətlərini gücləndirməyə çalışırlar. Hə, amma ə, Türkiyənin ciddi problemləri var və o ciddi problemləri necə aşacağını bu günlər məlum deyil. Doğrusu bir az nə tam təsvir edə bilmərəm çünki həm daxili problemləri var, həm xarici problemləri var. Ölkə faktiki olaraq 2003-cü ildə buraxdığı sərhədlərin hələ də ə, təsirlərini hiss edir. Bəli, Donald Trump ə, tək özü hakimiyyətə gəlmədi. Senatçı da götürdülər, Hı? təmsilçilər ə, komitəsində nəticələr oldu. E, yəni bu ona dəlalət edə bilərmi? O sabah hər bir hədiyyə qərar verəndə onu dəstəkləyəcəklər. Yoxsa e, bir çox yanaşmalar da var ki, əslində onu e, Amerikanı prezidentlər yox, dərindən dövlət sistemi idarə edir. Bax, Amerika belə bir dövlətdir. Amerikada prezidentin də bütün dövlət digər qurumlarının hakimiyyətlərini məhdudlaşdıran e, mexanizmlər, nümunələr var. Yəni orada diktator olmaq mümkün deyil. Çox saylı, çox saylı məhdudlaşdırıcı institutlar, mexanizmlər var. O o, o mexanizmlər və institutlarda yalnız bir maraq var. Dövlətin maraqları, Amerika dövlətinin maraqları. Yəni Tramp Amerika dövlətinin maraqlarını tapdalaya bilməd. Amerika dövlətinin maraqlarını ə, belə deyək ki, daha yaxşı təmirləmək üçün ə, istənilən addımına göz yuma bilərlər. Yəni belə deyək də, Artsher. Yeruşalemi nə zalim paytaxt tanındı. Heç kəs etiraz eləmədi. Heç bir institut Amerika daxilində mexanizmlər etiraz eləmədi və yoxdur ki, Surə ərazisini, İsrailin Surə əmli altında tanıdır. Heç kim etiraz etmədi. Sabahlar eyni siyasəti başqasına qarşı da təkrarlayacaq. Belə bu Amerikanın maraqlarına cavab versə, oyunçulardan, mexanizmlərdən etiraz olmayacaq. Amma Amerikanın marağına toxunan məqamlar olsa eşitsiz ki, oyunçular mexanizmlərə daha hard işat vuracaq. Hı -hı. Və son sualımı da verim. E, dünyada belə bir təsəvvür var. Son 10 ildə, 20 ildə bəlkə görmürük ki, dünya e, bir lidlər, dövlətlər arası münasibət yox, liderlər arası münasibətdə də olur. Məsələn, heç kim Rusiya demir, Putin deyir. Heç hamu Zelenski deyir, Erdoğan deyir, nə bilim kim-kim deyir, Khamenei e, deyir. Bu dördən mə belədir, yoxsa siyasəti Trump birinci hakimiyyət dövründə personallaşdırıb, şəxsiləşdirib. Yəni bu əvvəllər var idi. Trampın da bu işə qoşulması onu genişləndirdi. Trampdan əvvəl ə, Qərb inuslər üzərindən işləyirdi, dövlət inusları üzərindən. Amma Trampın o vaxtında bu biraz ə, şərqdəki personallar üzərindən, şəxslər üzərindən qurulan siyasəti dünya miqyasına yaydı. O doğrudur. O halda Britaniya də elə deyimlər. Bir çox ölkələrdə deyilir. Bəli, o bu müşahidələr də Um, Amma bir dövlətin taleyini bir, bir tutaq ki Türkiyə ilə mənim bir problemim problem varsa, Türkiyə kim yoxdur? Erdoğan həll edir. Bəli, bəli, tamamilə o, doğrudur. Amma qorxulu deyilmi? Tamamilə, Sabah, tamamilə o, doğrudur. Tamamilə doğrudur. Tamamilə doğrudur. Çünki bir xalqın, bir dövlətin taleyi bir şəxsdən asılı ola bilməz. Xalq dövlət, cümhuriyyət qurmuş dövlətlər, cümhuriyyət nə deməkdir? Cümhuriyyət xalqın dövləti deməkdir. Bir şəxsin, bir sülalənin <coughs> və ya da ki ə, ayrı ayrı qrupların hakimiyyəti deyil, xalqın hakimiyyətidir. Mustafa Kemal Atatürk də cümhuriyyəti o cür tərif edir. Bu xalqın dövlətidir. Bu ayrı-ayrı şəxslərin, qrupların, şeyxlərin və yoxsa ki monarxların dövləti deyil. Bu baxımdan tamamilə doğrusuz dövlətlərin təlinin bir şəxsdən asılı olması təhrif etməkdir. Monarxiyaya qayıtmırıq? Yox, monarxiyaya tarixin ə, o tərəfinə qaldıq tarixin içşapədə tarixin dəyişməz axınına heç kəs dəyişə bilməz. Lən giyə bilər, amma dəyişə bilməz. Çox sağ olun Həqani bəy. Minnətdaram. Mən ilin sonu bir çox siyasətçilər kimi sizdən də 2025-in təxmini proqnozlarını, ehtimallarını alacam. Çünki 2025-lə bağlı dediyiniz çox şeydə, 2024-lə bağlı dediyiniz çox şeydə dedikləriniz reallaşdı film müqaviləsini bağlamayacağını da demişdik. İndi qalanlar yadımdan qalmır. Hər halda efir də var. İndi 2025-dən də balı hər halda, eee, o istiqamətləri adam biləndə daha rahat, daha sakit yaşayır. Çox sağ olun, minnətdaram. Mən darəm. təşəkkür edirəm. Belə dəyərli dostlar, daha bir maraqlı verilişimimizi başa çatdırdıq. Qonağımız Xəqani Cəfərlidir, siyasətçi, politoloq. Sağ olun, salamat qalın. Kadr arxasından çəkinmirəm.